Pekində Azərbaycanın, Rusiyanın, Qazaxıstanın, Qırğızıstanın, Tacikistanın və Belarusun Çindəki səfirliklərin birgə təşkilatçılığı ilə müxtəlif xalqların yaz bayramına həsr olunan tədbir keçirildi. Azərbaycan və Mərkəzi Asiya xalqlarının Novruz, Çinlilərin Çunciyə, Slavyan xalqlarının Maslenitsə bayramı təbiətin, torpağın oyanışını ehtiva etdirir. Mərasimdə çıxış edənlər böyük bir coğrafi ərazidə yaşayan xalqların qeyd etdiyi bu ənənəvi bayramların həm də həmrəyliyi, sülhü, dostluğu tərənnüm etdiyini vurğuladılar. Azərbaycanın Çindəki səfiri Əkrəm Zeynalı qeyd etdi ki, Novruz bayramı ölkəmizdə yüzillərdir böyük coşku ilə qeyd olunur. Müstəqillik illərində isə bu bayram dövlət səviyyəsində daha təmtəraqla keçirilir. Bildirildi ki, Novruz bayramı 2009-cu ildə UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına daxil edilib. BMT Baş Assambleyasının qətnaməsinə uyğun olaraq 21 mart tarixi beynəlxalq Novruz günü kimi qeyd edilir. Tədbirdə Novruz, Çunciyə və Maslenitsə adət-ənənələrini, şənliklərini əks etdirən video saxlar nümayiş olundu. Mərasim iştirakçıları ölkələrin milli stendləri ilə tanış oldular. Azərbaycan stendində xalqımızın zəngin mədəniyyətinə, Novruz ənənələrinə dair əyani vəsaitlər, əl işləri, Azərbaycan istehsalı olan məhsullar nümayiş olunur. Azərbaycan mətbəxinin təamları, o cümlədən xam plovu, kebab, dolma, qutab, Novruz şirniyyatları qonaqların ən çox maraq göstərdiyi mətbəx oldu. Праздник Навруз в наших странах празднуется уже тысячелетиями. Novruz bayramını bizim ölkələrimiz min illərdir geniş şəkildə qeyd edir. Azərbaycanda və mənim vətənim Özbəkistanda müstəqillik illərindən sonra bu bayram daha təmtəraqla keçirilir. Novruz milli həmrəyliyin möhkəmləndirilməsində, yeni nəslin tərbiyəsində, tarixi irsə hürmətin, vətənə, təbiətə sevginin yaranmasında vacib rol oynayır. Mən Azərbaycan xalqına sülh, əmin-amanlıq, dövlətin daha da inkişafı üçün uğurlar arzu edirəm. Азербайджанскому народу мира, спокойствия, процветания, но еще больших успехов в развитии страны. Дорогие друзья, дорогие бакинцы, жители Азербайджана. Əziz dostları, əziz Azərbaycan xalqını, mənim ailəm üçün doğma olan Bakı sakinlərini salamlamaq imkanına görə çox şadam. Böyük vətən müharibəsi illərində mənim atam Bakıda hərbi dənizçilik məktəbində təhsil alıb. Elə o vaxtdan Bakı bizim ailə üçün yad şəhər deyil. Novruzu Mərkəzi Asiyada, Qafqazda, digər ölkələrdə, eləcə də Rusiyada bir çox xalqlar geniş qeyd edir. Azərbaycanlı dostlarımıza, onların ailələrinə, böyüklərinə ən xoş arzularımı çatdırıram. Uğurlar və can sağlığı arzulayıram. С праздником, самые добрые пожелания вам, вашим семьям, старшим, младшим, всем здоровья и удачи. Tədbirdə müxtəlif xalqların musiqi nömrələri, o cümlədən Azərbaycanın Nəlbəki rəqsi ifa olundu.